Azərbaycan Respublikasının dövlət bayrağı Azərbaycan dövlətinin suverenliyin rəmzidir. Bugün Azərbaycan Respublikası üzərində dalğalanan müqəddəs dövlət bayrağımız ilk dəfə 1918-ci il noyabrın 9-da Bakıda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının yerləşdiyi binada qəbul edilmiş və qaldırılmışdır. 1918-ci ilin mayın 28-də tarixdə Azərbaycan Xalq Cümhuriyyəti quruldu. Onun əsas rəmzi olan bayraq haqqında da həmin ilin iyun ayının 21-də hökumət qərarı verildi. Həmin qərardan. Üstündə qırmızı fonda ağ 8 yüksəli ulduz və aypara təsviri olan qumaş Azərbaycanın bayrağı kimi təsdiq edilsin. Bu bayraq Osmanlı İmperatorluğunun 18-ci əsrin sonunda 19-cu əsrin 50-ci illərinə dək mövcud olmuş, üzərində ağ rəngli aypara və 8 yüksəli ulduz təsviri olan qırmızı rəngli dövlət bayrağı idi. 1918-ci ilin noyabrın 9-da Nazirlər Şurasının sədri Fətəlixan Xoyskinin hesabatı əsasında Azərbaycan Xalq Cümhuriyyətinin bayrağı haqqında qərar qəbul edildi. Milli bayraq haqqında Azərbaycan hökuməti qərarları dəftərindən 9 noyabr 1918-ci il tarixli çıxarışı. Nazirlər Şurası sədrinin milli bayraq haqqında məruzəsi qərarı alındı. Yaşıl, qırmızı və mavi rənglərdən ağ aypara və 8 bucaq ulduzdan ibarət olan bayraq milli bayraq hesab edilsin. ABŞ veksillologu, yəni bayraq mütəxəssisi Uyin T. Smith-ə görə bayrağın müəllifi Əli bəy Hüseynzadə idi. 1920-ci ilin aprelin 28-də Bakıda Sovet hakimiyyəti quruldu və Azərbaycan SSR-ə elan olundu. 70 il ərzində bayrağın formaları bir neçə dəfə dəyişdirildi. Hər kəsin yaxından tanıdığı bayraq 1952-ci ildə fərmanla yenidən dəyişdirildi. Azərbaycan SSR-i Ali Soveti Rəyasət Heyətinin 1952-ci il 7 dekabr tarixli fərmanı ilə Azərbaycan SSR-i Xalq Rəssamı və Azərbaycan Dövlət İncəsənət Müzeyinin direktoru Kazım Kazımzadənin layihəsi əsasında Azərbaycan SSR-in yeni dövlət bayrağı təsdiq olundu və onun təsviri Azərbaycan SSR-in 1953-cü il 18 avqust tarixli qanunu ilə Azərbaycan SSR-i Konstitusiyasının 152-ci maddəsinə daxil edildi. Azərbaycan Sovet Sosialist Respublikasının dövlət bayrağı iki üfüqü yerləşən rəngli zolaqlardan ibarətdir. Qırmızı rəngli üst zolaq bayrağın eni 3/4-ə bərabər ölçüdədir. Göy rəngli alt zolaq bayrağın eni 1/4-ə bərabər ölçüdədir. Qırmızı zolağın yuxarı sol küncündə bayraq, sapı tərəfdə qızılı, oraq və çəkic, onlardan yuxarıda qızılı xəttdə haşiyələnmiş qırmızı 5 yüksəli ulduz yerləşdirilib. Azərbaycan Prezidenti İlham Əliyevin 2009-cu il noyabrın 18-də imzaladığı sərəncamla 9 noyabr tarixi Dövlət Bayrağı günü kimi qeyd olunur. Üçrəngli bayrağımızdakı göy rəng türkləşmək ideyası ilə bağlıdır. Türklərin göy rəngə üstünlük verməsi ilə bağlı müxtəlif izahlar da mövcuddur. Orta əsrlərdə İslam dinində olan türk dilli xalqların yaşadığı ərazilərdə saysız-hesabsız qədim abidələr tikilmişdi. Bu abidələrin əksəriyyəti göy rəngdə olmuşdur. Bu baxımdan göy rəng həm də simvolik məna daşımışdır. Göy rəng həm də 13-cü əsrdə Elxanilər dövrünün əzəmətini, onların zərəf yürüyüşünü əks etdirir. Bayrağımızdakı yaşıl rəng İslam dininə mənsubluğumuzu ifadə edir. Milli bayrağımızdakı qırmızı rəng müasirləşməni, demokratikləşmə və inkişafı əsas götürür. Məlum olduğu kimi 18-ci əsrin sonlarında Fransa burjua inqilabından sonra kapitalizmin inkişafı ilə bağlı Avropa ölkələrində böyük irəliləyişlər baş vermişdi. Həmin dövrdə proletariyatının kapitalizm quruluşuna qarşı mübarizəsi olmuşdu. Bu illərdə qırmızı rəng Avropanın simvoluna çevrilirdi. Milli bayrağımızda qırmızı rəngin üzərində ortada aypara və 8 yüksəli ulduzun təsviri verilib. Aypara bir vaxtlar Bizans İmperiyasının paytaxtı Konstantinopolun yerbi olmuşdu. Türklər 1453-cü ildə Konstantinopolu, yəni İstanbulu aldıqdan sonra həmin yerb Osmanlı İmperiyası tərəfindən İslam dininin bir rəmzi kimi qəbul edilmiş və həmin dində olan başqa xalqlara keçmişdir. 8 yüksəli ulduz od yurdunun 8 hərflə yazılışına işarədir. Böyük yazıcı Cəfər Cabbarlı yazırdı. 8 künclü şu ulduz 8 hərfli od yurdu.
Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2007-ci il 17 noyabr tarixli 2504 saylı sənəncamına əsasən Bakı şəhərində Dövlət Bayrağı meydanı tikilmişdir. 162 metr yüksəklikdə dalğalanan Azərbaycan bayrağı dünyanın ən yüksək bayrağıdır. İnşa olunmuş dayağın hündürlüyü 162 metr, bünövrəsinin diametri 3,2 metr, bünövrəsinin üst hissəsinin diametri 1,09 metrdir. Qurğunun ümumi kütləsi 220 tondur. Bayrağın eni 35 metr, uzunluğu 70 metr, ümumi sahəsi isə 2450 kvadrat metrdir. Kütləsi isə təqribən 350 kiloqramdır. Guinness Dünya Rekordlar Təşkilatı 2010-cu ilin mayın 29-da Azərbaycan Dövlət Bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edib. Bütün Azərbaycan xalqını What the Fact ailəsi adından Bayraq günü münasibətlə təbrik edirik. Bizə dəstək üçün siz də bu mövzu haqqında fikirlərinizi rəy bildirərək bizimlə paylaşın. Videolarımızın davamlılığı üçün kanalımıza abunə ola bilərsiniz. Videomuzu bəyənməyi və sosial şəbəkələrdə bizi izləməyi unutmayın. Bir dahakı videomuzda görüşənədək.